Ana. Dəniz? Sən niyə gəzirsən burada? Elza xanım. Tanıyırsan Elza xanımı? Dostum xalvəlimdə nəsədir. Nə olub ki? Narahat olma. Ürəyə getmişdi, indi özünə gələr. Məhbət xanım ayıldı deyəsən. Şükür Allaha, çox şükür. Ay Elza, nə yaxşı, nə yaxşı ayıldın sən. Yavaş-yavaş hər şey yadıma düşür. Svetlana. Keçmişmi bilmirsən? Məni dərzi kimi tanıyırsan. Öz keçmişimdən əl çəkmişdim. Sakit həyatı yaşayırdım. Sən oğlun mənə sübut elədi ki, çox böyük səhv eləmişəm. O öz səhvini, can bahasını ödəyəcək. Elza... Xabərlə nəfəs alıram. Oğlun mən elə yerdən vurdu ki, ondan intiqamımı almayana qədər əl çəkməyəcəm. Elza, valla mənim günahım yoxdur. Çıx! Mən səndən üzr istəyirəm, Elza. Çıx, get burdan, gözüm səni görməsin. Sən dərzi Elza var, onu tanıyırsan, ha? Tanıyıram, nə olsun? Nə olub ki? Mənim canıma azar olub. Nə bilim, getmişdim yanına paltar tikdirirdim. Nəvəsini gördüm, xoşuma gəldi. Dedim, alaram Davudcun da. Qız da Davudu bəyənmədi. Davud neynədi? Səhərsi gün yığ dostlarımı başıma, qızı götürüb basmaşına apar bağa. Nə danışırsan sən? Yaxşı kələ, qız bir təhər qaçıb. Elzanı sakitləşdirə bilmirdim, hücum çəkib gəlmişdi üstümə. Deyir ki, sasımı alacam da. Mənə bax, qızın Davudu istəməməyi təbiidir. Davud heç yaxşı iş görməyib, ha, sənə deyim. Bu nə hərəkətdir? Öz başlaşılıqdır, valla. Amma sənə bir söz deyim. Elza da, Elzanı tanımırıq. Biraz atlanıb düşər. Alınar sonra qazı, eybi, narahat ol. Sən elə fikirləş. Sənlə mən Elzanı düz tanımamışıq. Elzanı biz dərzi kimi tanıyırıq. Dərzidir də. Xeyr, Elza cavanlıqda başqa işlərlə məşğul olub, özü dedi. Başqa işlərlə? Hə. Nə işlərlə? Bilmirəm, bilmirəm, xatun, bilmirəm heç nə. Söz var ki, səndə, başqa nə? Yox, o iş nə demədi ki? Bir onu dedi ki, mən bu qisası sizdə qoymayacam. Çox qorxuram, çox. Mənə bax. Xatun, qurban olun, bacı sənə qurban. Bəlkə çağırasan yanıva, nə olar? Bir danışasan, sakitləşdirəsən onu. Ürəyimə damıb ki, o sakit durmayacaq. O özü dedi də, dedi ki, mənə elədiklərinin cavabını verəcək. Çağırmağını çağırarəm, burada nə var ki? Mənə bax, sənə elə gəlmir Davudun etməyində Elzanın əli ola bilər. Nə? Hə? Ağlama, hər şey gəlir. Amma bircə bu gəlmədi, hə? Davuddur, bax gör. Hə, Svetlana xanımdır. Nə? Hansı polis idarəsinə? Gəlirəm, gəlirəm, gəlirəm. Nə oldu? Polisə düşür? Dur gedək, Davud aparıblar polis idarəsinə. Mən başqa şey gözləmirdim, ha. Mən Davuddan daha başqa heç nə gözləmirəm. Valla, bir dərd olub da düşüb canınızı. Dur bacı, dur, dur, getdik. Gəl, gəl şu qabağıma. Valla.
Mesut Efendi, hoş gelmişsiniz. Hoş geldiniz. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Hoş geldiniz. Hoş geldiniz olsun, sağ olun. Samirə xanım, tanış olun. Dünən sizə danışdığım şirkətin rəhbəri Həsrət bəy. Samirə xanım bizim şirkətin icraçı direktorudur. Sizin hər ikinizi ürəkdən təbrik edirəm. Təşəkkür edirəm. Arzu edirəm ki, uğurlarınızın sayı daha da çox olsun, həmişə zirvələrdə olasınız. Minnətdaram. Çünki siz ikiniz də buna layiqsiz. Çox sağ olun, təşəkkürlər. Mən Namiq bəyə təşəkkür edirəm ki, sizin kimi dəyərli insanlarla bizi tanış edib, bu ziyafətə gəlmişsiniz. Xoş gəlmişsiniz. Buyurun. Əsmər xanım, niyə belə narahatsız? Nə olub axı sizə? Bilmirəm, Nazim müəllim. Mən o gün də sizə dedim. Mən belə ziyafətlərdə özümü yaxşı hiss eləmirəm, sıxılıram. Bilirəm, mən sizi məcbur elədim bura gətirməyə. Ancaq siz Allah istəmirsinizsə, yəni... Yox, yox. Artıq gəlmişik. Qalxaq yuxarı. Nazim bəy, xoş gəlmişsiniz. Xoşunuz olsun. Necəsən, Ayazad, bayaqdan gözüm səni axtarır, ay kişi. Əsmər xanım deyirəm, yoxsa səhv gəlmişik? Yox, nə danışırsınız? Üzürlü sayın. Sadəcə başım qonaqlara qarışıb, ona görə sizi görmədim. Tanış olun, Əsmər xanım bizim şirkətin döyünən ürəyidir, mənim sağ əlimdir. Xoş gəlmişsiniz, Əsmər xanım. Çox sağ olun. Sizi təbrik edirəm, şirkətinizin uğurları daim olsun. İnşallah bol qazançlar olsun sizə. Təşəkkür edirəm, minnətdaram Nazim bəy. Xahiş edirəm, buyurun. Üzr istəyirəm. Nami. Niyə gözləyirsən? Başda da. Başda. Dəniz, sən burada nə edirsən? Xəbər. Ananla işim vardı, ona görə gəlmişəm. Ananla? Burada işləyir ki, anan. Anam bu klinikanın baş həkimidir. Eza xanım yanına gəlmişsən. Ha. Narahat olma, hər şey yaxşıdır. Nəsə bir tər görünürsən, nə olub? Bəyax, palatada Eza xanım bilmirəm bir qadınla sənin qaçırılmağın haqqını danışırdı. Anam da bu söhbəti eşitdi. Mənə də kinayə ilə dedi ki, sənin dostluğu qaçırıblar. Svetlana ilə danışırmış yəqin. Adım bilmirəm. Sənin qaçırılmaq söhbətin elə bəsələdir də. Onsuz da evdə vəziyyət yaxşı deyil. Bir yanında bu məsələ. Nə olub ki evdə? Xəbər. Atamdan anam boşanırlar. Boşanırlar? Niyə? Nə bilim, ya anam atamın iş yerinə gedib. Orada onu başqa bir qadınla görüb. Yox, yox, inanmaram. O boyda sevginin qabağında xəyanət eləyib. İnanmağım gəlmir.
Onsuz da anamdan başqa heç kim inanmır. Yaxşı, Svetlana başqa nə dedi mənim qaçırılmağım haqqında? Bilmirəm. Anam bu hadisəni pis qarşıladı. Mən belə görürəm ki, tək anan yox, sən də pis qarşılamısan. Amma birinci dəfə bu söhbəti mən sənə danışanda sən mənim yanındaydın, Dəniz. Ağlıma gələni danışma. Mən həmişə sənin yanındayım. Yox, Dəniz. Gəl nə özü vallat, nə də məni. Yaxşı? Mən elə bilirdim ki, sənin ürəyində xal qalıb. Anan elə düz deyirdi də. Qaçırılan qızın adı pisdir. Kim oğluna qaçırılan qız almaq istəyər ki? Nənəm hansı palatadadır? 14-cü palatada. Çox sağ ol. Hadi. Bu nə hərəkətdir? Burada aşıqda mənə danışırsan. Anam nə deyib? Anavın nə dediyini sən yaxşı bilirsən, mən yox. Sən onun yanında olmursan. Çəkil, burax qolumu. Bizimki elə bura qədər imiş. Mən indi başa düşürəm ki, qaçırılandan sonra sənin telefonlarını açmamaqda düz eləmişəm. Xadər. Sakitləş. Hamı görür, nə olub, nə belə edirsən? De görüm, kimdə o qız, hardan tanıyırsan? 14-cü palatada Eza xanım var, hə? Onun nəvəsidir. Nə istəyir, nə olub? Yaxşı, gəl, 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 əsəbləşmə. Otaqda sənə bir stəkən çay verim, əsəblərin sakitləşsin. Yox, yox. Gəl, gedək, bir stəkən çay verim, danışarıq da, gəl. Gəl, əsəbləşmə, gəl. Deyirəm, sənə halaldı da. Xoşuma gəldi. Belə tezliklə Nazim bəyin ürəyinə gedə. Darıxmadınız, Nazim mənim? Yox, yaxşıdır, yaxşıdır. Maşallah deyirəm, nə çox tanışız var burada. Hə, bunların hamısını keçmiş şirkətdən tanıyıram. Olsun, yaxşıdır. Bizim sahəmizdə nə qədər çox dost tanışın olursa, bir o qədər yaxşıdır. Əlbəttə, düzdür. Əziz dostlar, iki dəqiqənizi xahiş edirəm, diqqətinizi ayırasınız. Bir daha hər birinizə çox sağ ol deyirəm, minnətdarlığımı bildirirəm dəvətimizə qəbul elədiyinizə görə. Əzizlərim, biz bugün burada yığışmağımızın əsas səbəbi şirkətlər olaraq, iş adamları olaraq hər birimizin sağlam rəqabətidir. Və məhz bu sağlam rəqabətin sayəsində bizlər bir doğma, bir əziz insanlara çevrilmişik. Və mən ümidvaram ki, bundan sonra da biz çox səmərəli əməkdaşlıq eləyəcəyik və bu əməkdaşlığın nəticəsində də bax belə mehriban dostlara, əzizlərə çevriləcəyik. Və hər birinizi, hər ikimizin adından salamlayıram bir daha. Təşəkkürümü bildirirəm ki, bu ziyafətə qoşulmuşuz. Çox sağ olun, dincəlin, əylənin. Minnətdaram. Keç otur, Dəniz. Çay verim? Yox, sanırım. Belə başa düşdüm ki, sevdiyin qızdır. Adı nədir? Xavər. Xavər. Qəşən adı.
Eşi sevənlər arasında söz söhbət olur da. Amma gərək cəmaat arasında eləməyəsən. Məhbət xanım necə? Bilir münasibət bizi? Yox. Bizimkilərdən heç kim bilmir. Bəs fikirləşmədin ki, mübahisənizin üstündə mən yox. Anan gəlib çıxsaydı, onda nə olardı? Nə bilim, mən o qədər əsəbləşdirdi ki, heç bilmədim nə indirəm. Nə qədər əsəbləşsən də, gəli gözünə ələ alardım. Ən azından bura sənin ananın klinikasıdır. Üstəlik xəbərlə səni görən işçilərdən ananı xəbər verəcəklər. Desinlər də, elə anama görə oldu da söz söhbət. Necə yəndir, bəs deyirsən, anam bilmir, indi deyirsən, anama görə oldu söz söhbət. Gülər, bilmirəm, uzun söhbətdir. Anam heç xəbərin üzünü də görməyib. Bəs xəbərin valideynləri necə? Bilir münasibət bizi. Ata-anası bilmir. Amma nənəsi Eza xanım bilir. Dəniz, mübahisənizin səbəbinin nə olduğunu bilmək istəmirəm. Amma sənə bir tövsiyə edim. Əgər sevirsənsə, heç kimə qulaq asma. Yox, əgər sevmirsənsə, yenə heç kimə qulaq asma. Bir də onu bilirəm ki, Məhəbbət xanım sevgiyə dəyər verəndir. Nə bilim ya. Tək elə olsun. Yaxşı gülər, çox sağ ol. Mən gedim görüm xəbər aradadım. Dayan, indi sən ona heç nə demə. Çünki o da çox əsəbidir. Bu vəziyyətdə heç nə aydınlıq gətirə bilməzsiniz. Bu yaxşımı da xəstəxanadan çıxsın, sonra zənginləşib, görüşüb danışarsınız. Yox, onun bir pis xasiyyəti var. Elə ki, dalaşdıq, bir həftə 10 gün mənim telefonlarım açmır. Nə qədər işi buradadır, gedib danışıb bu inciliyə bir son qoyun. Danışmaq istəyirsiniz, danış. Amma mən inanmıram, bu əsəbi vaxtda danışıb inciliyə son qoyasınız. Əksinə münasibət bir az da gərginləşdirəcəksiniz. Üstəlik, onun nənəsi və sənin anan olan bir yerdə. Yaxşı düşün. O da düzdür. Amma burada da ürəyim sıxılır. Çıxıram sonra. Həsrət müəllim, gördüyünüz kimi bir çox şirkət nümayəndələri toplaşıblar burada. Onların hamısından əməkdaşlıq etmək şirkətimiz üçün çox faydalı ola bilər. Amma mən ilk növbədə Nazim müəllimlə tanış olmağı məsləhət görərdim. Nazim müəllim hansıdır? Qarşı tərəfdə durun şəxsi deyirəm. Niyə? Məhz Nazim müəllim məsləhət gördün. Ona görə ki, onun şirkəti həm də Türkiyədə fəaliyyət göstərir. Orada böyük nüfuza malikdir. Yaxşı, niyə dəyəlmişik? Gedək yaxından tanış olaq. Əməkdaşlıq barəsində də sonra söhbət edəyərik. Nə deyirəm? Yaxınlaşaq. Nazim müəllim, mən bir dəqiqə gəlirəm. Yaxşı, get, gəl. Sağ olun, hoş gördük. Mələyim, hara getsəm də mən özündən kənara bıraxmırsan. Nazim müəllim, adım Namiqdir. Bəli. Şirkətimizin rəhbəri Həsrət müəllim və şirkətimizin baş mühasibi Mehdi müəllim. Çox məmnun oldum, çox şadam. Sizi tanıyıram. Şirkətiniz barədə də geniş məlumatım var. Məsələ ona görə Həsrət müəllimə dedim ki, sizin kimi bir şəxslə tanış olmaq həm sizin üçün, həm bizim üçün çox faydalı ola bilər. Lap yaxşı. Bəli, elə mən də istəyirəm ki, elə nə qədər ki burada görüşmüşük, iş barəsində bir söhbət edərdik, bir əməkdaşlıq haqqında bir qərara gələrdik sizdən. Nə olar? Sözün açığı, biz də istəyirik bu satış sahəsini genişləndirək. Bəli, nə olar?
Niyə olmasın ki? Mən də çox istəyərdim sizdən əməkdaşlıq etməyə. Namik bəy söylədi ki, sizin həm burada, həm də Türkiyədə şirkətləriniz var. Biz də, yəni bizim filialımız həm burada, həm Moskvada var. Mən əminəm ki, əgər qarşılıqlı bir əməkdaşlıq əldə eləsək, bu əməkdaşlıq həm sizə, həm də bizə böyük bir fayda verər. Lap yaxşı, nə olar? Nə oldu, niyə düşdün aşağı? Sənə ayrıca dəvətnamə göndərmişdim. Amma sən Nazim bəylə gəldin. Nədir? Samirə ilə necə xoşbəxt olduğunuzu mənə göstərmək istəyirsən? Ona görə dəvət eləmişdin. Bu nə danışıqdır? Mənə heç kim lazım deyil, Əsmər. Sənin yerini heç kim əvəz eləyə bilməz. Özün yaxşı bilirsən. Yəqin başqalarını tanıyandan sonra bu qənaətə gəldin. Niyə belə eləyirsən ki? Axı biz bir-birimizə qarşı pis olmamışıq. Humayın ruhunun dolaşdığı evi dağıtmamalıydı. Humayın ruhu nəinki bizim evimizdə. Hər yerdə dolaşır. Bizim olduğumuz hər yerdə. Heç olmasa, nəsə bir hərəkət eləyəndə o atdan utan. Axı, mən başa düşə bilmirəm. Mənim günahım nədir? Neynəmişəm də mən? Sən bilirsən kənardan necə yazıq görünürsən. Sən Samirənin əlində alət olmuşsan. Bizim nakəm qızımızın adını daşıyan bu şirkəti Samirəyə tapşırmışsan. Özün təmiz qala bilmədin. Heç olmasa qızımızın xatirəsinə görə bu şirkəti təmiz saxla. Vallah düz danışmırsan, Əsmər. Azad. Əsmər. Ay, balam, söhbətiniz indiyə qalmışdı sizin. Tüm qonaqlar yuxarıda sizi soruşur. Azad, bu nə hərəkətdir ki? Samirə, sən qalx, biz gəlirik. Yaxşı, gəl qalxaq. Özü uşaq kimi aparma, ayıbdır. Biz səninlə ayrı yaşasaq da sənəddə ər arvadığı yadından çıxmayıb deyəsən. O sənədlərin dömrünə az qalıb. Niyə gəlib boşanma ərizəsinə qol çəkmirsən? Sizi Əsmər xanımla tanış eləyim. Əsmər xanım bizim şirkətimizin döyünən ürəyidir. Əsmər xanım mənim müavinimdir. Daha doğrusu müavinim demək biraz yersiz olar. Şirkətimizin hər işlərini Əsmər xanım nəzarət eləyir. Çox gözəl. Həsrət müəllimgil bizimlə əməkdaşlıq eləmək istəyirlər. Bayaqdan elə bu barədə söhbət eləyirik. İstədim bir sizin də fikrinizi alam. Necə məsləhətdirsə, elə də olsun. Çox sağ olun. Əminəm ki, hər iki tərəfimiz üçün uğurlu bir saziş olar, uğurlu bir əməkdaşlıq olar. İnşallah, inşallah.
Xavər, niyə belə eləyirsən? Telefonlarımı da açmırsan. Onsuz da qanım qaradı. Sən də bir tərəfdən belə eləmə. Həmişə görüşdüyümüz parkdayam. Səni gözləyirəm. Gəlməsən səhərə qədər buradayam. Mənə təşk qoyma. Mən səni olduğun kimi sevirəm. Hörmətli dostlar, Humay şirkəti olaraq biz çox çətinliklərdən keçmişik. İlk illərdə çox əziyyətlərimiz olub, çox problemlər yaşamışıq. Amma şükürlər olsun ki, artıq bu günlərə gəlib çıxmışıq. Və bu şirkətin yaranmağında, bu yerlərə gəlib çıxmağında mənə dəstək olan, arxa dayaq olan, hər addımda kömək olan bir insan var. O insan mənim həyat yoldaşım Əsmər xanımdır. Ona görə də xahiş edirəm ki, Əsmər xanım yaxın gəlsin. Bugün bu tortu kəsmək, bu yubiley tortunu kəsmək hamıdan çox məhz Əsmər xanımın haqqıdır. Mən istəyirəm ki, Əsmər xanımı bura dəvət edeyim, bu yubiley tortunu kəssin. Xahiş edirəm, buyurun. Axşamın xeyir. Xavər. Telefonlarımı niyə açmırsan? Sənin bu hərəkətlərin mənim dəli eləyəcək də. Niyə açım ki? Onsuz da bilirəm də nə deyəcəksən. Dəniz, gəl bir-birimizi aldatmayaq. Sən valideynlərin məni qəbul eləməyəcək. Kim deyir ki, mənim valideynlərim səni qəbul eləmir? Onlar heç səni tanımırlar. Bir də ki, onların nə dedikləri mənə maraqlı deyil. Onlar razı olmasalar da, mən səndən başqa heç kimin ailə qurmayacam. O sənə elə gəlir. Valideynlərin xeyir duası olmadan heç bir ailə xoşbəxt olmaz. Bir də ki, evin tək oğulsan, yəqin ki, istədikləri qızdan evləndirərlər. Heç kim məni zorla evləndirə bilməz. Ya sən, ya da heç kim. Dəniz, məni narahat eləyən bilirsən nədir? Sənin anan heç vaxt ürək rahatlığı ilə qaçırılmış qızı qəbul eləməyəcək. Eləmir, eləməsin də. Qəbul eləməzlər. Biz də ayrı yaşayalım. Yox, belə demə. Onların da arzuları, istəkləri var sənlə bağlı. Sən onları da fikirləşməlisən. Anam məni düşündü. Ya bacımı? Gedib atamı bir başqası ilə görüb ya görməyib, o dəqiqə boşanmaq qərarını verir. Fikirləşmir ki, bu... Boşanmadan ən çox əziyyət çəkən bizik. Düzdür, valideynlərin boşanmağı uşaqlar üçün faciədir. Mənə qardaşım da bu faciəni yaşayırıq. Mən heç bir uşağa arzu eləmərəm bunu yaşamağı. Xavər, atan sizdən heç maraqlanmır? Yox. Boşanandan bu yana nə qardaşıma, nə də mənə... Bir dəfə də olsun zəng eləməyib, maraqlanmayıb ki, nəsə lazımdır. Elə bil onların boşanmağına səbəb bizik. Yəqin, başqa bir ailəsi var. Ey, Dəniz, bilmirəm nəyi var, nəyi yoxdur. Heç inanırsam bilmək də istəmirəm. Maraqlı da deyil. Mən onsuz da bilirdim mənim qaçırılmağım bizim münasibətə təsir eləyəcək. Sən belə danışanda mənə lap dəli edirsən də. Mənə bax. Bəlkə soyumsan. Qaçırılmaq da bəhanədir. Mənim sənə fikrim heç vaxt dəyişməyib. Dəyişə də bilməz. Mən sadəcə həqiqəti deyirəm. Açığı heç bilmirəm səndən də ayrı necə qalacağım. Bizim axırımız məni çox narahat eləyir.
Narahat olma. Mən həmişə sənin yanındayım. Sən də mənim yanımda ol. Mən də həmişə sənin yanında olacağım. Axırımızın nə olduğunu bilməsəm belə. Bu ziyafətə gəlməmənizin səbəbi aydın oldu. Mənə çox maraqlıdır. Niyə indiyə qədər demədiniz ki, Azad sizin həyat yoldaşınızdır? Nazim əlim, mən artıq onu həyat yoldaşım hesab eləmirəm. Çünki biz boşanırıq. Boşanırsınız? Mən də bayaq içəri girəndə sizi Azada təqdim eləyirdim. Nazim əlim, bəlkə gedək, mən biraz darıxıram. Gedək. Gedməsinə gedək də, ziyafət sizin ziyafətinizdir. Buradakılar nə düşünər? Hər kəs bizim münasibətlərimiz haqqında hər şey bilir. Gedək, Nazim müəllim. Bir yerdə gəlib, bir yerdə getsək, Azada pis təsir eləməz ki. Burada pis heç nə yoxdur. Mən bura sizlə gəlmişəm, sizlə də qayıdacağım. Həm də sizə vacib sözüm var. Gedək, Nazim müəllim. Gəl. Eza xanım, vəziyyət necədir? Yaxşıdır. Pis deyil, şükür Allaha. Sənin qaçırılmağına da pis olur. Hə. Bilirsən, həmişə qardaşımla mən nənəmi günahlandırmışıq atamla nanamın boşanmağına görə. Amma bir tərəfdən də fikirləşirəm ki, hansı ana öz övladının ailəsini dağılmağını istəyər. Məncə, heç bir ana. Məncə də bu məsələdə Əzə xanımı günahlandırmaq lazım deyil. Bəlkə də o nəsə deyib ya deməyib. Amma özün də deyirsən ki, atan heç vaxt sizi axtarmayıb. Heç bir dəfə də olsun ziyan vurmayıb. Bunun da günahkarı nənəndir. Nə bilim, ən çox anama yazığım gəlir. Ağlım kəsəndən bir dəfə də olsun, o ürəkdən sevinən görməmişəm. Xadər. Atan indi gəlib sənə desə ki, səhv eləmişəm. Bağışla. Bağışlayarsan. Mən o insandan bir dəfə də olsun atalıq görməmişəm. Bir Allah bilir ki, anam bizi necə zülümlə böyüdüb. Mənim onu bağışlamağım, anamın bütün əziyyətlərini yerə vurmağım deməkdir. Babam geldi. Kim? Babam. Ha. Salam babam. Salam Dəniz bala. Nə xoş təsadüf, nə yaxşı. Hardan belə, hara belə? Heç, elə buralarda gəzirdim. Bu gözəl qızımın adı nədir? Xavər. Lap yaxşı. Elə mən də evdə oturmuşdum, gördüm darıxıram. Dedim, çıxın biraz havamı dəyişim. Evdə nə var, nə yox? Atan, anan necədir? Necə olacaqlar, ya? Hələ də danışmırlar. Baba, xavər onsuz da hər şeyi bilir. Mən ondan neysini gizlətməmişəm. Elə darıxmağımın da səbəbi bu cür söz söhbətlərdir. Amma sən narahat olma. Onlar bu yaşda ya ayrılan deyirlər, bir yol tapıb barışarlar. Elə arada əsəbləşən özümüz olacaq. Necə qarışmayayım, ya? Bu yaşda elə hərəkət edirlər ki, adamla xəcalət çəkir. İndi onların boşanan vaxtıdır. Dedim axı, onlar boşanan deyirlər. Onlar bir-birindən ayrı qalsalar, ürəkləri partlayar. Düz demirəm, qızım? Bəlkə də. Hər ailədə söz-söhbət olur. Bəyəm, sizin ailədə söz-söhbət olmur? Olur. Amma siz valideynlərin işinə qarışmayın. Onlar bir yol tapıb barışacaqlar. Valideynlərdir də, dalaşarlar da, barışarlar da. İnşallah siz də gələcəkdə evlənəndə bir də görəcəksiniz ki, sizin də sözünüz çap gəldi. Düz demirəm, qızım? Baba, xabərin valideynləri boşanıb. Boşanıb? Çox pis. Doğrusu, səbəbini bilmirəm. Amma hər söz söhbətə görə ailəni dağıtmaq olmaz. Nəysə, vaxtınızı almayayım, mən gedim.
Sizin yolunuz hansı tərəfədir? O tərəf. Mən o tərəfə gedirəm. Hələlik. Sağ ol, baba. Nə mehriban babam var? Mənim babam belədir də. Yaxşı, gecdim. Gedək səni ötürüm.